Döşeğin altında olup o tahtanın üstünde olan döşeğler burada olur. Yandırandan sonra atımlar bunun üstüne, ilk yangın buradan başlayıp. Ot atmıştın, bu evi niye yandırdın sen? Götür gelirdi. Bittenler, enimizin pahalı paltarı kalmayıp. Kardeşimin gidip evinde yatıp şu akşam. Cəlilabadın Təzəkənd kəndində oğurluq hadisəsi baş verib. Evdən 16 min manatın oğurlandığı, daha sonra evin yandırıldığı bildirilir. Mənim yoldaşım həyata düşüb, qab yumağa. Qab yumağa, bir gördüm, qışqırdı, kamil qonşunun evi yandı. Qonşunun evi yandı. Qaçdım, buradan balkondan baxdım, gördüm, ev yanır, tüstü çıxır. Gəldi, buradan işıqları da soydurduq. Gəldi, buradan baxmağa, gördü, o pəncərə açıqdı, uzaq pəncərə. Açıqdı, o tül də yerdədir. Elə biz buradan bediyinə suyu attıq orada, birinci yana, oraya yanan yer soydurduq oranı. Ha, belə. Ondan sonra bacarını yazdırsan geldi, bacarını geldi, köməkli elədi. Saat 7'ye kalmış 10 dakika, hətti bağlamışam evi, eşiyi yoldaşımdan, gedib qardaşımın yoldaşını götürüp gelmişəm. Orada iftarımı açmışam, saat deməli 7:19'da, 8'e işləmiş. Üstündən bir saat keçəndən sonra mənə zəng edirlər, Kamil evin yanır, gəl. Gəldi, gördü ev, necə lazımdır, evdə yanır, heç nə qalmayıb içəridə. İçəridə də 16 min pul, o da yoxdur, götürüb aparıblar. Bütün sənətim, sünətim, palımız, paltarımız, hər bir əşyamıza qədər, yəni hamısı yanıb külə dönüb, qardaş. Mənim bacım evi olduğuna görə, mən bilirdim ki, bunun oğlu Rusiyadadır. O pulda o uşağın toplanmışdı ev almaq üçün. O pulu hara qoysuz, hara qoysuz dedilər filan yerə. Çox cəhd elədi, girməyə qoymurdular. Bir yandan üstdən girmək olmurdu. Bankanın içində pul olmuşdu. Bunlar dedi ki, mən soruşdum pul haradadırlar. Dedilər döşəyin altında. Döşəyi qaldıranda artıq mən bankanın ağzını gördüm. Baxdım ki, bankanın ağzı gül kimidir. Yəni bu heç yanıq dəyməyib döşəyin arasında. Artıq dedim ki, evi yandırıblar. Bu pul gedib evdə yanıb. Faktla bağlı araşdırma aparılır.